Biz beraber abi. Yeni bir futbol oynuyorlar karşınıza ya. Olympic Marseille ve Lyon gördünüz şimdi 81 ile lideri ikinci yerde Paris Saint Germain 68 halda. Ve dostlar bəli. Bəli dostlar bu videoya yorum yazmağı unutmayın dostlar. Əgər 100 abunə olsam, hədəfimiz 100 abunədir dostlar. Xahiş edirəm. Məni 100 abunəyə çatdırım. Siz mənə abunə olsanız söz verirəm, mən də sizə abunə olacağım dostlar. Yenidən bu Marsellə başlayırıq oyunumuz, bir futbol oyunlarımız çox gələcək dostlar. Əgər abunə olsanız, 100 abunəyə mənə çatdırsanız, çox sevinirəm dostlar. Mən də sizi sevindirərəm, mən də sizə abunə olaram dostlar. Xahiş edirəm, mənə abunə olun. Siz də, mən də sizə olum dostlar. Hər neysə, videomuza başladıq dostlar. Ture, Çempionlar Ligasında oynayanda, Leon'dan Çempionlar Ligası videolarda gələcək dostlar. Onları da izləməyi də unutmuşsunuz. Əsas odur ki, kanalımıza abunə olun və like almayı unutmayın dostlar. Bəli, Ture, Ture'ye karşı burada çobutlu oldu. Bəli. Güzel bir oturma Dembele, Dembele, Dembele'nin zərbəsi və top xeyli qapının üstündən keçir. Bir dəfə mən Leon'la öz meydanımda Marcel'in oynadım, elə 0-0 qalmışdım. Aslında qalsa 1-0 dostlar, sonuncu saniyədə top qapıya girən kimi hakim oyunu dayandırmışdı. Zərbə az qala burada hesab açmışdı. İndi isə digər rəqib Marcel'in meydanında oynayır. Direyə dəydi top gördüyünüz kimi. Və indi hələ ki Marcel'in üstünlüyünlə gedir oyun. Roybos, Mandes, Dembele. Dembele. Dembele neydi? Dembele pas verdi Ture. Ture döndü Ture. Ture'nin vuruşu. Tekrar vermeme hesabasını dostlar. 0-1. Marcel'in oyunda 31. dakikada hesabı açırız. 0-1. Roybos hesabı açtı. 0-1. Gördüğünüz kimi Leon'la hesabda öndəyik dostlar. Şərtləri yazmağı unutmayın, yorum yazmağı unutmayın ki belə videoları çox gələcək. Ən çox mən daha çox oyunumu bu futbol oyunu çəkəcəm dostlar. Bəli, zərbə Sportak Üstü TV adlı bir kanal var. Onun videoları yəni çox maraqlıdır. 29148 abunəçisi var idi. Və ona abunə də olmağı unutmuşsunuz dostlar. Çox gözəl, maraqlı, dərbi futbol oyunları çəkir dostlar. Mən də elə videolar eləməyə çalışacağım dostlar. Əgər 100 abunə çatdırsanız inşallah elə videolar eləməyə çalışacağım. Bəli dostlar, birinci yarı 0-1, ikinci yarıya başladıq. Güner, Rafael. Bir maç eləyib elə bu videonu bitirəcəm dostlar. Əsas maçım bu idi, elə əsas derbi maçım bu idi. Bunu izləməyi, digər derbi maçlar da gələcək dostlar. Onları da izləməyi unutmuşsun, Çempionlar Liqalı videolar da gələcək. Roybos'un zərbəsi və top. Qapçı burada yaxşı oynadı. Dostlar və hücumlar davam edir. Və bəli, ötürmə qapı qarşısına, zərbə və gol. 2-0 dostlar. Səfərdə Lyon'la maçda 0-2 hesab ilə öndəyik. Dəqiqə videomu bitirəm dostlar. Bəli dostlar, qaldığımız yerdən davam edirik. 67-ci dəqiqə gedir. Marcel hücum qurmağa çalışdı ki birinci qol vursun ümiddən sonra ikinci qol vurmaq. Birinci qol vursa ümiddənəcək sonra tərdi gələcək, risklidir. İkincinlə vuruşacaq, işimiz bitə bilər, amma birincini vurmağa imkan verməməliyik. Və burada qapçı yaxşı oynadı, gözəl bir vuruş. Və üçüncü qol vurmaq olar. Dembele özü gedir. Dembele və orada qayda pozuldu, amma hakim çovutduğu almadı. Bəli, Leva, Rafael, Roybos və oyun bitir. Bəli dostlar,
Bəli dostlar. Kanala abunə olmağı və videoya like atmağı unutmayın dostlar. Gələn dəfələrin görüşənə dək derbi futbol oyunları çəkəcəm. Və bu videoya istəyirəm ki dostlar 20 like gəlsin və çox da like istəmirəm dostlar. Hələlik gələn dəfənin görüşənə də bu videoya da yorum yazmağı unutmayın. Sağ olun və salamat qalın. Gələn dəfənin görüşənə də dostlar. Sağ olun və salamat qalın.